Son bir neçə gündür ki, kanalımıza icra başçılarının vətəndaşlara qarşı qanunsuz sərt davranışları ilə bağlı şikayətlər daxil olur. Siyazan rayon sakini Roman Sədrəddinov da Siyazan rayonunun icra başçısı Asif Yusifovdan narazıdır. O deyir ki, 65 yaşlı qaynatası rayonda olan qanunsuzluqlarla bağlı lazımı orqanlara şikayət məktubları yazdığı üçün icra başçısının göstərişi ilə 25 sutka həbs olunub. Cənab Prezident, müraciətim ondan ibarətdir ki, mən Siyazan rayonu icra başçısı Asif Hüseynov bizə qarşı təzyiqlər eləyir, bizə qarşı dinc işləyib yaşamağımıza imkan vermirlər. Cənab Prezident, onun da səbəbi odur ki, qaynatam Zeynalov Sabir Siyazan rayonunun bəzi məmurlarından yuxarı orqan və təşkilatlara şikayətlər eləyib, minlərlə şikayətlər eləyib. Bu şikayətlər də ki, Siyazan rayon icra başçısı Asif Hüseynov qaynatamı susturmaq məqsədi ilə onun işə gedəndə evdən işə gedərkən onun üstünə polislər hücum çəkərək götürüb onu polis idarəsinə aparmışlar. Polis idarəsində onu 5 saat, 6 saat saxlayaraq qanunsuz olaraq. Tabəçilik göstərməyib də, güya ki, polisin çeynə məhəl qoymayıb. Cənab Prezident, 65 yaşında bir axsaqqal deyək, bir kişi də 65 yaşında, bu da ürək xəstəsi olan bir axsaqqaldır. Bu, polisin nəzər bu polisə müqaməti göstərə bilər, nətər bu, belə bir. Bunun da səbəbi odur ki, Cənab Prezident, bu polisə müqaməti göstərəm, bunun da səbəbi odur ki, bu Siyazan rayonunda Məhkəmədir, Siyazan rayonunun məhkəməsi Bəylər Ələkbərovun qanunsuz hərəkətlərindən yuxarı orqanlara yazır. Siyazan rayonunun bələdiyyə sədri Azər Babayevin saxtakar hərəkətlərindən yazır. Bunun da səbəbi o idi ki, birbaşa Siyazan rayon məhkəməsi qaynatam Zeynalov Sabirlə qərəzli olduğu üçün 25 sutka ona həbs vermişdi. Onu da həbs vermişdi 25 sutka, 25 sutka həbs verəndən sonra da bunun üçün də ələ tez-tez ora skorlar gəlir, polis şöbəsində orada əgər araşdırılsa, axılsa, orada skorlar gəlir, bu adam xəstə adamdır. Buna birbaşı 25 sutka 65 yaşda adama 25 sutka həbs verib. Sonra Asif Hüseynov, cənab prezident, Asif Hüseynov bizi də qaynatam içərdə olan zaman bizim də işığımızı, qazımızı, bütün də o bir söz bildirib ki, bütün Zeynalov Sabirin, bütün qohumuna, yaxınlarına, Siyazan rayonunda nə iş veriləcək, nə bir şey, harada gəlir yerləri var, onlar vurulmalıdır. Qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.